Salam, Park Bulvara gəlmişik. Deməli, uzun müddətdir bura gəlmirik. Çünki nə qədər mollar açılıb və s. Və əslində ailəlikcə sevdiyimiz bir məkan idi dostlar və uşaq indi gəlib, indi düşündük ki, aparaq Zoomania cizgi filminə gedək. Və maraqlı məsələ odur ki, deməli 4 dənə popcorn aldıq. İkisi balaca, ikisi orta. 38 manat pul. Yəni uşaq bilmədən kartdan verib pulu 38 manat popcorna. Popcorna, bax bu popcorna. 38 manat. Yaxınlaşan deyirəm, amma mən bilmədim, geri qaytarmaq da mümkün deyil. Yaxşı, qiymət niyə yazılmır? Niyə heç yerdə, Azərbaycanda heç bir kinoteatrda, girişində popcornun qiyməti yazılmır? Niyə insan aldıqdan sonra sevdiyinin yanında məyus olmasın, biabır olmasın deyə, nə bilim, ailə üzvlərinin yanında biabır olmasın deyə artıq məcburdur cibinə atıb o pulunu verməyə. Bu bir. İkincisi, daxil oluruq, deyirlər 3D açqını da o eynəkdir, siz pulla almalısınız. Yəni bu dərəcədə mi artıq hər şey çöküb və artıq 1 manata və bu popcornun belə deyək də, bu qarğıdalı, şişirdilmiş qarğıdalının kimyasal belə deyək, dadlandırıcılarla olan vedrəsinə balaca bir mini belə deyək də qabına ümumilikdə, yəni nə qədər puldur, mən ümumiyyətlə söz belə tapa bilmirəm buna deməyə. Yəni bu dərəcədə də yox da. Bu